Gənc ekofəallar və QHT təmsilçilərinin Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı etiraz aksiyası davam edir. Bugün aksiyanın 53-cü günüdür. Rusiya sülh məramlarına məxsus avtomobillər Laçınxan kəndi yolunda dinc aksiya keçirilən ərazidə elə hər zamanki kimi maniyyəsiz hərəkət edir. Ötən bağlantımızda bunun əyani şahidi də olduz. Və indi biz yenidən Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Elnur, hər vaxtınız xeyir. Eşidək sizi. Salam Lalə, bir daha hər vaxtınız xeyirli olsun. Sizi Laçınxan kəndi yolunun Şuşadan keçən hissəsindən salamlayırıq. Bəli, artıq 53-cü günün bir hissəsi geridə qaldı, amma aksiya hələ də davam etməkdədir. Hazırda biz yolun Laçın istiqamətində dayanmışıq və yenə şüarların səsini eşidirik və yenə tələblər irəli sürülür, yenə pankartlar qaldırılır. Əslində elə 53 gündə burada mənzərə dəyişməyib. 24 saat gecə gündüz demədən qarlı, şaxtalı havada aksiya iştirakçıları yolun hər iki istiqamətində öz etirazlarını bildirib tələblərini irəli sürürlər. Hələ ki onların tələbləri ödənilməmiş qalır və aksiya dinc aksiyadır. Bunun üçün avtomobillər də keçir buradan. Elə az öncə də böyük bir avtomobil karvanı hərəkət etdi və bir az öncə isə səhər saatlarında elə canlı efirimizdə sizə təqdim etdiyimiz Beynəlxalq Qızıl Xaç Komitəsinin Xankəndindən Laçına hərəkət edən avtomobil karvanı geri döndü və səhər bağlantımıza göstərmişdi avtomobillərin içərisində erməni əsilli vətəndaşlar da var idi, amma onlar geri dönərkən cəmi 2 erməni əsilli vətəndaş geri döndü. Digərlərini biz avtomobildə müşahidə edə bilmədik, amma avtomobillərdə yüklər var idi. Tibbi ləvazimatlar, preparatlar, Xankəndindəki xəstəxana üçün aparılan dərman preparatları var idi. Və ümumilikdə bu saata qədər 70-ə yaxın avtomobil buradan hərəkət edib, onların 14-ü Beynəlxalq Qızıl Xaç Komitəsinə, digər yerdə qalanları isə ərazilərimizdə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat, təchizat və minik avtomobilləri oldu. Aksiya isə görürsünüz tam gücü ilə davam edir və iştirakçılar bildirirlər ki, tələblər mütləq şəkildə yerinə yetirilməlidir və elə geridə qalan bağlantımızda qeyd etdiyimiz kimi həm də bu gün aksiyanın 53-cü günü fevral ayının 2-si Azərbaycanda gənclər günüdür. Elə bu gördüyünüz gənclər bu günü, yəni bu gənclər gününü aksiya yerində qeyd edirlər və 53 gündür ki, açıq havada, qarda, şaxtada, dumanda, yağışda öz hədəflərinə doğru hərəkət edirlər və elə əslində bu səs Azərbaycan gəncliyinin, bugünkü Azərbaycan gəncliyinin səsidir və bugün bu mənzərəni görmək həqiqətən də xoşdur ki, artıq müstəqil, suveren Azərbaycanın gəncləri tələblər irəli sürür və suveren torpaqlarımızda olan ekologiyamıza sahib çıxmağı bacarırlar və onlar da inanırlar ki, tələbləri mütləq şəkildə yerinə yetiriləcək. Çünki bildirirlər ki, əgər tələblər yerinə yetirilməsə, yetirilən günə qədər burada dayanacaqlar. Lalə, aksiya hələ ki davam edir. Qarşıda hələ xəbər saatlarımız var. Ona qədər nələr baş verəcək, çalışacaq sizinlə və tamaşaçılarımızla bölüşək. Bizdən hələlik bu qədər. Söz yenidən sizədir. Lalə. Çox təşəkkür edirik, Elnur. Biz də orada olan iradəli, əzimkar gənclərimizi Gənclər Günü münasibəti ilə təbrik edirik.